Esselamu aleyküm aziz dostlar. Necəsiniz? Ben dostlar, dünən zakatı aldım, soruşan fındığın qiyməti 2.80 deyir. 2.70, 2.80. Deməli, neçə ildir eyni qiyməti də stabil. Yəni ki, yer qalxmır fındığın qiyməti. Baxmayaraq, hər şeyin qiyməti qalxır, amma fındığın qiyməti hələ bu qiymətdə qalıb. Adi interneti qiyməti dostlar oldu 27 manat. Yəni ki, onu demək istəyirəm ki, nə ola, imkan varsa fındığın qiymətini biraz bu il fərqli eləsinlər Allahın izni ilə. Bu videonu da mən çəkən video idi də, deyir, 30 kilo fındıq yığdım, deyir, zülümlə yığdım, zülümlə. Həqiqdən bunun zülümü çoxdur dostlar. Bu yəni nə bel qalır, nə üz qalır, nə ayaqlar qalır, özünüz bilsin bunun zülümünü. Vallahi rahat deyil. İnşallah. Ümid edirik Allahdan xeyirlisi yaxşı olar inşallah.